Milli Şuranın sədri Cəmil Həsənli BBC Azərbaycancaya qızına aid olduğu iddia edilən intim görüntülərin yayılması ilə bağlı hüquqi müstəvidə işlərin görüldüyünü bildirib. Cəmil Həsənli Facebook hesabında vurğulayıb ki, qızı yetkin insandır və öz şəxsi həyatını necə yaşamaq istəməsi onun şəxsi işidir. Ailəyə yaxın mənbələrdən birinin BBC News Azərbaycancaya açıqlamasına görə Cəmil Həsənlinin qızı Günel Həsənli yayılmış video görüntüdəki şəxsin özü olmadığını və belə bir şey yaşadığını xatırlamadığını bildirib.